Hörmətli oxucular, kitabxanamızda Müstəqilliyimiz Əbədidir adlı gözəl bir sərgimiz var. Mən bugün sizlərə müstəqilliklə bağlı Ulu Öndər Heydər Əliyevin müdrik fikirlərini xatırlatmaq istəyirəm. Ulu Öndər demişdir, bizim ölkəmiz müstəqil ölkədir, müstəqil dövlətdir. Biz artıq hansısa bir ölkənin tərkibində deyilik. Ona görə də ölkəmizin həyatının hər bir sahəsi dünya ilə bağlıdır. Başqa ölkələrlə bağlıdır və dünya iqtisadiyyatı ilə, dünyada gedən proseslərlə bağlıdır. Müstəqillik əldə edən hər bir ölkə, milli azadlığını əldə edən xalq öz xoşbəxtliyinə gəlib çatır. Ancaq müstəqilliyi əldə etmək böyük nailiyyət olduğu kimi onu yaşatmaq və əbədi etmək ondan da böyük nailiyyətdir, ondan da çətin bir işdir. Müstəqilliyi əldə etmək, onu yaşatmaq tarixi, ictimai, siyasi şəraitdən asılıdır. Ölüm hökmünün ləğv olunması onu göstərir ki, Respublikamız müstəqil Azərbaycanın dövləti, humanist siyasət aparan bir dövlətdir. Müstəqil Azərbaycan dövləti öz vətəndaşlarının yüksək nailiyyətlərini layiqincə qiymətləndirə bilir. Bu da bizim müstəqilliyimizin, dövlətçiliyimizin gözəl göstəricisidir. Müstəqil Azərbaycanın dövlət mükafatını almaq şübhəsiz ki, hər bir insanda böyük iftixar hissi doğurur. Mən əminəm ki, biz bu müstəqilliyi qoruyub saxlaya biləcəyik və gələcək nəsillərə daha da qüdrətli müstəqil Azərbaycan dövləti çatdıracağıq. İndi müstəqil, azad Azərbaycan haqqında çox əsrlik arzularımızın gerçəkləşdiyi bir vaxtda biz ümummilli mənafelər naminə, vətənimizin ərazi bütövlüyünün bərpa olunması naminə daha böyük məqsəd yönlülüklə fəaliyyət göstərməliyik. Azərbaycan müstəqil dövlət kimi müstəqilliyinin bütün elementlərini, atributlarını inkişaf, təsbit etdirməli, onu insanların şüuruna yeritməlidir. İnsan öz gəncliyindən vətənini, bayrağını, millətini, himnini sevməlidir. Sevmək üçün də bunu bilməlidir. Biz müstəqil dövlət kimi yaşayır, müstəqil dövlətimizi qurur və hüquqi, demokratik, dünyəvi dövlət quruculuğu prosesini həyata keçiririk. Azərbaycan xalqı öz milli müstəqilliyini alıb, Azərbaycan dövləti öz milli mənəvi dəyərlərini qiymətləndirərək şübhəsiz ki, daha da yüksələcəkdir. Azərbaycanın dövlət müstəqilliyinin daha da möhkəmlənməsi, inkişaf etdirilməsi bizim qarşımızda duran əsas vəzifədir.